Salam, axşamınız xeyir, əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Bugün növbəti canlı yayımımızda Ümid Partiyasının sədri İqbal Azadə ilə həm gündəmi, həm də Azərbaycanda və ölkədən kənarda da Azərbaycanla bağlı baş verən hadisələri müzakirə edəcəyik. Və təbii ki, seçkilərin məxsusən bələdiyyə seçkilərindən sonra elə bir halıdır ki, məncə İqbal bəyin çox maraqlı fikirləri olacaq. Bəy, xoş gəlmişsiniz. Xoş gördük. Siz də Xural televiziyasının tamaşaçılarını da salamlayıram. Necə gedir işlər seçki havası? Seçki, bələdiyyə seçkiləri bitdi. Dünən mövqeyimizi ifadə etdik və kütləvi saxtakarlığın olduğunu da yerlərdə xalqın iradəsini əks etdirmədiyində, xüsusən Bakı şəhərində bir daha öz bəyanatımızda vurğuladıq. Rayon yerlərində vəziyyət belədir ki, bələdiyyə kənd yerlərində, xüsusən kiçik bələdiyyələrdə belədir ki, maraq onsuz da az idi, onsuz da kütləvi maraq yox idi. Seçici də, vətəndaş da bilirdi ki, bələdiyyələrin elə bir böyük statusu yoxdur. Bələdiyyələrin onların həyatına təsir edə biləcək, sosial problemlərini həll edə biləcək bir qurum halında deyil. Ona görə ən maraqlı post bələdiyyə sədridir. Bir bələdiyyə sədri postu həm icra strukturları üçün, həm kənd icra nümayəndələri üçün maraqlı idi. Orada çox az vətəndaş iddia edir və təsadüfü deyil ki, 15.100 neçə bələdiyyə yerinə 41.000 nə qədər ümumilikdə namizəd idi. Bu bələdiyyənin tarix dönəmində ən aşağı göstərici idi. Bir yerə 3 nəfər də düşmürdü təxminən namizədlər. Bu olduqca zəif göstəricidir. Bu da yalnız və yalnız birinci bələdiyyələrin statusuna, ikinci isə seçkilərin ümumən keçirilmə forma və mexanizminə hakimiyyətini tətbiq etdiyi sistemə bağlı məsələdir. Bələdiyyələrin statusu artmayana qədər, bələdiyyələr gerçək səlahiyyət sahibi olmayana qədər, bələdiyyələr vətəndaşın problemlərini həll etmək səviyyəsində olmayana qədər maraq biraz da azalacaq bələdiyyələrə. Lakin bununla belə biz hər fürsətdən istifadə etməyə çalışırıq. Bu da fürsətlərdən biri idi. İstifadə etdik. Namizədlərimiz demək olar ki, seçilmədi. Biz ən çox... Neçə namizəd vermişdiniz? Biz çox vermişdik. Biz 900-ə yaxın subyektdən əvvəlcə 2000-ə yaxın namizəd vermişdik. Biz seçki dönəmində də o bəyanat verdik. Təzyiqlərlə xeyri hissəsini geri götürdülər xüsusilə. Bu bələdiyyədə kənd nümayəndələri xüsusilə yerlərdə təsir göstərərək geri götürdülər. Təxminən 500-ə yaxın namizədimiz var idi. 500 namizəddən biri belə seçilmədi. Çox maraqlıdır. Digər siyasi partiyalarda da belə bir... Mənzərə bunu oxşardı aşağı. Qıyım var sanki. Aşağı yuxarı belədir. Partiya kimi tək qatılan partiya biz idik. Qalanlar hamısı fərdi qaydada qatılmışdı. Biz yalnız bütün dairələr üzrə partiya siyasi ilə qatılmışdı. Nə deməkdir İqbal bəylə? Tərcüməsi budur. Seçkiyə münasibət və seçki sistemi əvvəlki qaydada davam edir. Hələ daha da ağır çünki. Belə, bəli. Mən işdim, baxıb edəm. Bizim 200-ə yaxın bələdiyyə üzvümüz vardı bu dönəm. Yəni seçilmişdər. Seçilmişdər. Onlar da heç biri seçilmədi. Yəni. Yəni bələdiyyə seçkiləri son dərəcə... Biz dedik bələdiyyə xalqın iradəsini ifadə etməyən, həmçinin səlahiyyətləri və strukturu seçicinin maraqlarını ifadə etmədiyinə görə maraqlar az, iştirak edənlərin isə haqqı tapdalanan səviyyədir. Xüsusən bu Bakı üzrə, iri şəhərlər üzrə çox aydın görür. Bəs yaxşı, bundan sonra nə eləməyi düşünürsünüz? Proses... Parlament seçkilərinə təsir olacaq mı? Təbii ki, yəni eyni seçkidir, eyni yanaşmadır, eyni tanizmdir. Davam edir. Amma başqa nə etməliyik sizcə? Ancaq danışmaq mı? Zatən danışırıq. Bu da etdiyimizin biridir, davamıdır. Danışmaq isə yenə danışırıq. Mövqe ifadə etmək isə yenə mövqe ifadə edirik. Bu da əlavədir, bizə mani olmur bu istiqamətdə ki, bu da
vasitələrdən biri olsun, seçicini maarifləndirmək, seçicini həqiqətləri və doğruları qəbul etməsi üçün mövqələrdən, yanaşmalardan biri. Hətta danışmasaydıq, suskunluq həyata keçirsəydik, biz o suskunluğu pozsaydıq, deyərdik ki, günahkarıq, hamı susurmuşsan demək, biz danışdıq, danışmasaq daha yaxşı nəticə olardı. Onsuz da danışırıq efirlər. Onsuz da bunların hamısını deyirik, pis olduğunu da deyirik. Bizim seçkidə iştirak etməyimiz ona dəlalət etmir ki, biz mövqələrimizi seçkidə iştirak etdiyimiz vaxt fərqli şəkildə ifadə edirik. Yox, biz yenə eyni mövqəni ifadə edirik. Amma yenə deyirəm, biraz da daha artıq ifadə edirik, biraz da yerdə adamlarımız ifadə edirik, biraz da kənddəkilərin yanında olanlar ifadə edirik, biraz da qorxanlara, biraz da demək, təsir göstərir ki, görürsünüz, mən ən az içinizdən çıxan biri, Bakıda oturan biri yox, statusu falan olan biri yox, həm də kənddə olan deyil. Ona görə də prosesi davam etdiririk. Bundan qəzərlə qədər də çəkinmirik. Nəticəsizlik bugünün nəticəsizliyi deyil ki, təkcə. Ta illərdir bu nəticəsizlik müxalifət cəbhəsində davam edir. Bu da hakimiyyətin seçkiyə yanaşması, bu seçki məcəlləsi, statuslar və s. hər şey bundan asılı. Maraqlı vəziyyət yarandı. Bəy, bu seçkidə də maraqlı vəziyyət yarandı sizdə. Bir neçə dairədə var, məsələn, Sərdar Cavaloğluna qarşı Arif Hacılı namizədliyini verdi. Realdan, məsələn, Azər Qasımlıya qarşı Cavadlı verdi. Sizdə Rauf Arifoğlu gəldi və deyəsən, bu biraz gözlənilməz oldu, eləmi? Bosniya Hersoqovinanın bir prezidenti var idi, rəhmətli, Ali İzzət Bekoviç. Bosniya. Onun gözəl bir sözü vardı, deyirdi, döyüş qurtarandan sonra xatırlanacaq şey düşmənlərin zərbələri və sözləri deyil, dostların susqunluğudur. Mən xatırlanmaq üçün susuram. Bu mövzu. Gərəklən mövqeyimi ifadə etmişəm və bu istiqamətdə susurum. Yəni, susmağa qərar veribsiz. Mən seçici ilə işləyirəm. Mən seçici ilə işləyirəm. Sözü seçici deyəcək. Sözü xətai seçicisi deyəcək. Nəticəni hakimiyyət. Mən o nəticə ki, hakimiyyət həll edir, o nəticədən daha çox seçicinin verəcəyi nəticəyə işləyirəm. Və mən seçici ilə hesab edirəm ki, çox yaxşı, açıq, həmişə olduğu kimi şəffaf münasibət. İndi hakimiyyətə baxmayaraq və ya hər şeyə baxmayaraq deyirsiniz ki, seçici gələcək, mən burada aktiv iştirak edəcək. 35 saylı Xətai seçki dairəsində seçici gələcək, mənə səs verəcək və qutuya da öz mövqeyini atacaq. 38 min seçici var. Bax, bələdiyyə seçkilərinin bu durumundan sonra belə bir vəziyyət indi yaranıb. Yenidən nəsə ən azından qarşıdakı dövr üçün artıq bir siqnal alınıb, hakimiyyətin bir mesajı alınıb. Niyə təəccüblənirsiniz? Bu zaten belə olacağını hamı da təxmin edirdi. Kimi başqa nə isə gözləyirdi. Yəni, hər halda... Bu hakimiyyətin problemi. Əvvəlki parlament kimi bir parlament olacaqsa, görünür, ondan da betər olacaq. O zaman bu aradakı... Yox, dəyişən hakimiyyət nümayəndələri ola bilər. Hakimiyyət millət vəkilləri dəyişə bilər. Bu bizim problem deyil ki, hakimiyyətin problemidir. Bizim problem odur ki, fərqli düşünən insanlar burada təmsil olunmalı nə dərəcədə olacaq? Biz də əvvəldən illüziyalarda deyildik. İndi də illüziyada deyilik, hələ vaxta da çox var, amma yenə də illüziyada deyilik. Amma hər halda bir bələdiyyə seçkilərinin bir dərsi olmaq? Dərs? Hansı seçki dərsi olmadı ki, hamısı? 2015-ci ilə çıxı, əgər dərsdən söhbət gedirsə. Bu qədər gözləyirdiniz, məsələn, heç bir dənə də belə namizəd olmaz. O da gözlənilirdi. Niyə gözlənilmədi ki? Niyə gözlənilmədi ki? Seçicinin əhval ruhiyyəsində bilirik. Hakimiyyətin seçkiyə yanaşmasında bilirik. Bilirsə nədən təcrübələnirik. Amma yenə deyirəm, efirdə danışırıqsa, niyə gedib seçici ilə üzbəyüz danışmayaq? Seçici ilə ayrı gündə bizi üzbəyüz danışmağa qoymurlar. Seçki vaxtı qoyurlar, gedib danışmaq. Biz gedib seçici ilə üzbəyüz danışırıq.
şəkillərimizi vururuq, söhbət edirik, işlərindən adamlar tapmağa çalışırıq ki, işlərindəki adamlar danışsın, təkcə bizim danışmağımızdan yox, həm də görsün ki, qonşusu danışır, dostu danışır, qohumu danışır, mövqe ifadə edir, demək ki, çəkinməmək də olar, mövqe ifadə etmək olar. Bizim yanaşmamız budur. Hə, biz legitimlik də onu geyindirdik. Nə legitimlik də onu? Bu nə yanaşmadır, legitimlik? Baykotçular elədir. Nə legitimlik? Baykot birinci dəfədə olunur. Hansı o baykot olunan dönəmdə 5 illik prezidentlik və yaxud da parlamentlik dönəmini başa vurmayıblar? Və yaxud dünya onları təcrid edib və yaxud da dünya onların legitimliyini qəbul etmir. Edib bunlar zaten. Biz belə seçicidən uzaq düşdükcə, burada deyilən... Əksinə bu hakimiyyətə xidmət eləmir. Mən deməzdim xidmət edib, bu cür düşünə yarayır da belə deyil. Yarayır əslində, seçici uzaq olur, istədiyin edir. Yeri gəlmişkən bu seçki göstərici itibarilə, faiz göstəricisi itibarilə, Azərbaycan ən aşağı seçkiydi, 32%-ə yaxın. Ən aşağı, belə deyil. Azərbaycan tarixində indiyə qədər ən aşağı göstərici. Demək olar ki, insanlar bələdiyyə seçkilərinə... Bu hələ hakimiyyətin verilən videolarda, mesajlarda, o cümlədən namizədlərin təqdim etdikləri materialda hələ nə qədər topa-topa bülteyn atılandan sonra olan budur. Çünki yenə deyirəm, bələdiyyənin statusuna vətəndaş inanmır, bələdiyyənin edə biləcəyi nəyəsə inanmır. Xüsusən kənd rayonlar. Əgər Bakı və ətraf Babşeron, Bakıda təxminən 53 bələdiyyə subyekti varsa, yerdə qalan subyektlərin hamısı Bakıdan kənardadır. 1602 səhv etmirəmsə bələdiyyə subyekti var. 1602 bələdiyyə subyektinin yalnız 53-ü Bakı və Bakı çevrəsində səhv etmirəmsə 11 Qaradağdadır, 5-i Binəqədidədir. Biri Yasamaldadır, biri Nəsimdədir, iki Nizamdədir, iki Xətaydədir, 5 Binəqədidədir, təxminən bir 7-8 Sabunçuda deyil, o qədər Suraxanıdadır və s. və s. Xəzər və s. Yəni 53 subyekt var. Gerisi rayonlardadır. Və bələdiyyə münasibətinin əslində böyük əksəriyyətini onlar formalaşdırır, orada formalaşdırır. Nə qədər ki, iri bələdiyyə şəhərlərdə, iri mərkəzlərdə, Şəhər bələdiyyəsi açıq səs vermə ilə keçirilməyib sədirlər. Nə qədər ki, şəhər icra hakimiyyətlərinin statusları azaldılaraq, onların statusları bələdiyyəyə təslim edilməyib. Nə qədər ki, yerlərdə bələdiyyə məclisləri seçilmir. Bunların heç birinin bələdiyyə seçkilərində, gələcəkdə hətta namizəd olmağa belə adam tapmayacaqlar. Dünən statusu oxuyuram bir nəfərin ismin və bölgəsini unutdum. Deyir ki, getdim seçki məntəqəsinə səs verməyə. Adımı bələdiyyə üzrünə namizəd siyasında görə də dəhşətə gəldi. Adam bilmir ki. Adam bilmir namizəd. Yeri gəlmiş ki, keçən bələdiyyə seçkilərində Kürdəmir rayonunda belə bir şey olmuşdu. Və böyük etirazla qarşılandı ki, mən namizəd deyiləm, mən namizəd olmamışam, mənə kim verib namizəd? Allah Allah. Yəni, belə şeylər də var. Çünki yoxdur, getmək istəyən yoxdur bələdiyyə. Dünən Rəhim bəylə söhbət edirdik qazı ilə. Dedi, Şəkidə gün orta saat 3-də də 11 adam gəlmişdi və Rəhim Qazıyevin rəhmətə gidən həyat yoldaşının adına da seçki bürütəyim gəlmişdi. 2 il bundan əvvəl rəhmətə gidiyor. Allah rəhmət eləsin. Bu tipli hallar çoxdur, həddən artıq çoxdur. Seçici siyah. Biz öz ərazimizdə indi onu dəqiqləşdiririk. Bələdiyyə ilə bağlı etiraz filan olacaq mı? Davam edir mi? Biz vermişik bəyanatımızı, ilkin bəyanatımızı. Bundan sonra da araşdırmalı və daxil olan şikayətlər əsasında vətəndaşlarımızın mərkəzi seçki, o cümlədən də məhkəmələr vasitəsinin hüquqlarının müdafiə olunması istiqamətində prosesə başlayacaq. Yəni məhkəmə... Olacaq. Hə, protokollar filan var mı? Var, var. Çünki mən dünə Tamirli xanımın statusunu oxudum. Açığı... Yəni, bu Mehman Hüseynov məsələsi artıq bir bələdiyyənin, bu seçkilərin bir simbolu kimi bir şey oldu. O da hətta keçmədi. Yəni, hakimiyyət heç olmasa, artıq fərdlərə belə, bir neçə adama belə dözümsüzlüyünü açıq şəkildə nümayiş etdirdi. Bu da onların tərcihi. Hər halda tərcih, yanlış tərcihdir.
yanaşma, fərqli yanaşma. Bə seçki ilə dəyişmək onda belə çıxır ki, mümkün olmur da bu. Seçki ilə dəyişmək mümkündür. Ya bu demokratiya, demokratiyanın gəlişi iştirakçılıq məsələsidir. Bu təkcə adamların söz deməyi, çıxış etməyi deyil. Adamların mövqe ifadə etməyi deyil, siyasi partiyaların mövqe ifadə etməyi deyil. Adamlar iştirakçılığın nə olduğunu qəbul etməlidirlər. İştirak etməlidirlər prosesdə. Sabah parlament seçkiləri gəlir. İndi heç olmasa hər dairədə bu xalqın sözünü deyəcək bir neçə namizəd var və ya bir namizəd də olsa var. Adamlar bircə gün nə olmağından, hətta səsinin uğurlanmağından, hətta nəticələrin onun istədiyi kimi olub olmamasından asılı olmayaraq. Getməlidir və səs verməlidir. Bir gün evindən çıxmalıdır. Ay, bu uzaq da deyil, hər kəsin evinin çox yaxınlığındadır bu səs vermə məntəqəsi. Hər şeyini uğurlardan xalq nəhayətdə bir düşünməlidir ki, bircə dəfə bunu da etməyi bacarmalıyam. Hələ onsuz da o mərhələ deyil ki, Azərbaycanda səslər qorun. Adamlar ilə səs vermir. Səs vermədiyi şeyi nəyin qoruyacaq? Gələk əvvəlcə gedə verilər. Gedələr, bu səsi verələr. Kütləvilik olar. Bu da bax, dəfələrlə olub da, bu da mən dünən eşitdim, belə açığı biraz inanmadım, amma məsələ deyilir ki, bələdiyyə seçkiləri bitəndə içəri polis bəzi məntəqələrdə polis uniformalı adamlar giriblər. Ümumiyyətlə verilən səsləri nəzərə almadan qutuları götürüblər. Tamam başqa bir qutular qoyublar. Orada da ümumiyyətlə tamam başqa adamlar çıxır. Hətta iddialar var ki, dediyiniz kimi, iddialar var ki, tamamilə başqa hətta namizədli olmayan adamların dedilər siyahları çıxır. Belə qorxuş bir şeylər danışırlar doğrudan da. Bunu görən adamlar, məsələn, Binəqəli bələdiyyəsi var, bizim Məhəmməd Əmin Rəsulzadə, Məhəmməd Əmin Rəsulzadə bələdiyyəsi. Orada bələdiyyənin bir sədri var idi, Ümmət Hüseynov. Heç deyil, o heç, indi də deyil, elə heyrət içində ki, bilmirəm nə baş verdi, özü də seçilməyib. Seçilib, məncə seçilib. Ümmət, bilmirəm, mən axtarım. Siyahda mən birinci gördüm onun adı. MSK-nın siyasında, Rəsulzadə bələdiyyəsində səhv etmirəmsə birinci idi. O çoxdanın... Yox, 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 biz yeni bələdiyyə... lider olan namizədlərə baxırıq, biz təhlil edirik. Hə, bu belə şeylər danışdılar. İndi də bu parlament seçkilərində də bir neçə dəfə olub, baxır, işıqlar keçir, gəlirlər, götürürlər, yerinə başqasını... Hər şey olur. Heç bəzən ona gücü... Bəzən ona gücü çatmayanda sadəcə fərqli şeylər yazır atır ona. Qoyur ora. Yəni, MSK-da yazırlar, qoyurlar ora. Siz bunu bilmək, yaşadınız da Araz Ərzalı. Mən yaşamışam, bunu görmüşəm. Yəni, belə şeylər. Araz Ərzalı demişdi. O da, mən oxudum ki, bilmirəm. Gəlir. Kim gəlir, gəlsin, mənim üçün heç bir fərqi yoxdur ki. Mən müraciətimdə demişəm, ən iddialı adamlar buyursun, gəlsin, o məni qorxudur. Mən demokratiya tərəfdarıyam, dəyər tərəfdarıyam, hüquq tərəfdarıyam. Mən heç kimin pasiv seçki hüququnun pozulmasının tərəfdarı deyiləm. Adamların pasiv seçki hüququ var, seçkiyə qatılmaq imkanları var, dairə seçmək, seçici seçmək onlarındır. Mənim halım Rauf Arifoğlu'la bir başqa şey idi, bizim bir başqa məsələ üzərində dartışırdıq və ki, onu bitirdik. Bizim dartışmamız, niyə sən buradan dairə olaraq buranı seçmirsən, yox. Rauf Arifoğlu kimi indi o qədər dairəmdə seçənlər var, verənlər var, hansı birinə zəng etmişəm, hansı birinə söz demişəm, demişəm ki, birinə ki, niyə buradan verirsəm. Vətəndaşın haqqıdır. Mən heç kimin haqqına girməyin tərəfdarı deyiləm. Bu başqa mövz. Arası da gəlir, verir, versin. Kim iddialıdır, gəlsin, versin dairə. Kim iddialıdır, gəlsin, versin. Mən ona bir sözüm yox. Desən sizə sual gəlir. Bəli, bu son həbslərlə bağlı nə düşünürsünüz? Bu icra başlarının ən müxtəlif fikirlər, versiyalar var. Yəni, bunun seçkiləri təsir olacaqmı? Bunlar davam edə bilərmi sizcə? İnanmıram, davam etmiş olsaydı, proses gedərdi. Bu, bir əməliyyat çərçivəsində həyata keçirilir. Əməliyyat belə bir şey deyil ki, ən azı bunu kənardan hüquqşünaslar da və peşəkarlar da həm də adi müşahidə edənlər də bilir ki, əməliyyat başladısa bəlli bir çevrənə əhatə edir və dairə qapanır. Lakin artıq bitibsə, buna həbs ediblərsə, buradan söhbət gedir. Mən
yenə deyirəm, təqsirsizlik prezumsiyası var. Mən onun siyasi mövqeyini, mən onun ədalətsiz davrandığını, mən onun indiyə qədər, kifayət qədər seçki məcəlləsini, qanunları, siyasi partiyalar haqqında qanunu pozduğunu şahid olmuşam, ən azı Tatarovun. Lakin cinayət... Tatarovla sizin bir... İnsidentimiz də olmuş. Seçkilərdə olmuşlar, deyəsən, aslında. Amma ən azı, yenə deyirəm, təqsirsizlik prezumsiyası olduğuna görə və bu cinayət məcəlləsi ilə necə tövsif olunacaq, hansı bəndə düşəcək, bunu yalnız məhkəmə müəyyən edə bilər və iddia istintaqı, istintaqı aparan orqanlar iddia edib təqsirləndirilən şəxs kimi məhkəməyə təqdim edə bilər. Mən yalnız məhkəmədən sonra onların cinayətləri barədə danışa bilərəm. Amma indi, deyim, cinayətkardılar, mən onu deyəm. Yəni, bunun bir islahat, bir dəyişim rüzgarı kimi hakimiyyətdə təqdim edir. Mən həmişə qeyd etmişəm, hakimiyyət təbliğatçıları bir hadisəni o qədər böyüdürlər, sonra özləri də onun altından çıxa bilmirlər. O qədər böyüdüb, o qədər azman təqdim edirlər bunu, sonra da olmayanda onun altında, o təbliğatın altından çıxa bilmirlər. Bu yanlış bir şey. Hər şeyə öz adı ilə deməkdir. Hər şeyə rüşvət alıb tutulub. Niyə hakimiyyət indiyə qədər rüşvət alanları tutmurdu və ya təkcə rüşvət alan olurlardı mı? Bu başqa sorudur. Başqa sorudur. Niyə məhz olurlar? Bir başqa... Niyə məhz olurlar? Bilmirəm, onu da biz hələlik bilmirik. Məsələn, Şəmsəddin Xanbabayev var idi. Xaçmaz İncirabaşısı. O vəzifədən çıxarılan günü dedilər ki, 500 ya 300 neçə kartı cibinə qoyub çıxıb gedib istirahətə. O adamların iş yeri üçün ayrılmış kartlar. Heç gözün üstə qaşın var deyən olmadı, heç dalınca düşən olmadı, heç bir çağırıb soruşan olmadı. Bala, deyirlər, bu kart səndədir. Mətbuat üzərinə gedib adamla danışmadı, hökumətə sorğular verilmədi, müraciət olunmadı. Yəni, bu zaman-zaman cəmiyyət tərəfindən, jurnalistlər tərəfindən, ictimai fəallar tərəfindən, siyasi institutlar tərəfindən zaman-zaman səslənilən məsələlərdir, zaman-zaman gündəmə gətirilən məsələlərdir. Niyə onlar seçildi? O artıq hakimiyyətlə onların arasında. Niyə onlar ifşa olundu? O artıq hakimiyyətlə onların arasında. Cəmiyyətdən soruşsan, jurnalistdən soruşsan, siyasi partiya təmsilçisindən soruşsan, vətəndaş cəmiyyətinin nümayəndələrindən soruşsan, istisnasız halda mövcud icra hakimiyyətləri haqqında aşağı-yuxarı buna oxşar fikirlər söyləyəcək. Təxminən eynidir hamısı. Hələ bundan balacaqsınız Məhdindən. Aşağı-yuxarı eyni şeyi deyəcəklər. Əgər eyni şey hamı haqqında deyilirsə, niyə tutulduğunun cavabı artıq cəmiyyətdə deyil, bizdə deyil, siyasilərdə deyil, jurnalistlərdə də deyil. O artıq hakimiyyətin içərisində olan cavabdır. Onu da yəqin bir gün ya jurnalistlərə, ya cəmiyyətə sızdıran kimlərsə olacaq ki, filan əməliyyət niyə olmuşdu, nədən ötürü baş vermişdi. Hər halda deyirsiniz ki, onun da zamanının mənası. Zamanı çıxacaq mənası. Bugün onun mənasını bizim üçün tapmaq çox çətindir. Çox çətin. Yenə deyirəm, Şəmsəddin Xanbabayev nümunəsi var idi, heç araşdan onun. Tutulmaq qısa elə eyni iddia burada var idi. Eyni iddia burada var idi. Ən azı o iddia araşdırılıb, ən azı cəmiyyətə məlumat da verilmədi. Ki, yanlış iddiadır. Ona görə də o sualların cavablarını bugün burada təxminlərlə, versiyalarla təqdim etmək çətin. Amma prezident də çox maraqlı bir söz dedi dünən ki, xalqdan qorxmursunuz, qorxmursunuz, heç olmasa Allahdan qorxun. Eşitdiniz mi onu? Eşitdim. Dinləmirlər mi prezidenti? Əgər prezident deyilsə ki, Allahdan qorxun, deməli... Əslində, mən biraz başqa cür ifadə edərdim. Allahdan qorxmadınız. Bu, Əbülfəz bəy, özür istəyirəm, bir zaman demişdi ki, bu rüşvət alırsınız, bir az alın. Yəni, Allahdan qorxmadınız, xalqdan qorxmadınız, hətta prezidentdən qorxmadınız, indi heç olmasa tutulmaqdan qorxun. Yəni, bugün bu şifrə daha doğrudur, bu kod daha doğrudur. Zatən adam Allahdan qorxmuş olsaydı, niyə alırdı ki? Xalqdan qorxmuş olsaydı, niyə deyərdi ki? Demək, nədən qorxmalıdır? İndi qorxacaq yeri bircə türməli, bircə həbs qalır. Tutulmaqdan. Və indi ondan da qorxmaz, biraz gözü qara çıxar, bu da ayrı şeydir. Onsuz da onlar həbsdə özlərinə ayrı şəraitləri yaradırlar hamısı. İndi mən onu gün dedim, 9 aylı
cəza çəkmə müəssisəsində açıq çoxlar o gün ayrıca bir deyil. Biz şəhərcik özlərinə titriblər, girişlər ayrı, çıxışlar ayrı. Bəzən olur, türmədə bu tipli hadisələr olur həbsxanalarda. Xüsusi informasiya daşıyıcılar olan adamlar digər dustaqlardan təcrid olunur. Bu tipli hallar olur. Azərbaycanda bunun nümunəsi yoxdur, ayrıca təcridxana kimi yoxdur belə bir təcridxana. Düzdür, 9-cu zonu həbs düşəriyyəsinə, hüquq mühafizə orqanları, lakin onların daşıdığı informasiyalar fərqlidir axı. Agent də orada yatır, rüşvətxor da orada yatır. Başqa dövlətə işləyən də orada yatır, öz dövlətinin qanunlarını pozan da orada yatır. Və orada bir-birinə informasiya mübadiləsi, bildiklərinin mübadiləsi nəticə itibarilə dövlətin ziyanını ola bilər. Ona görə də bunlar kateqoriyalaşdırılır adətən və o həbsxanada ayrı-ayrı bir-birini görməyəcək dərəcədə yerlər ayrılır. Çünki onların daşıdığı informasiya yükü dövlət üçün başqa yükdür. Məsələn, siz əmin deyilsinizmi ki, orada həm Milli Təhlükəsizlik və ya indiki DTX-dan və yaxud da polisdən agent adı ilə agent qismində həbs olunub, ifşa olunub, məhkəmə qərarından orada cəza çəkən var. Yəqin ki, bu da var. İndi bir də dövlət informasiyası daşıyan var. O da və həbsxana mühiti də bir az səmimi ortamdır və bəli, danışırlar. Və onda nə baş verəcək? Ona görə də o təcrid olunmalar normaldır. Hələ mən deyərdim ki, onları xüsusi qruplar, başqa həbsxanalar olmalıdır və onlar orada olmalıdır. Çünki dövlət başqa şeydir, dövlət fəlsəfəsi və dövlət informasiyası başqa şeydir. Adamlar vəzifədən çıxır, bəzən 8-li 10 il ölkədən çıxmasına rəsmi qaydada qol çəkir ki, vəzifəmdən azad olunanda 8-li 10 il, yəni informasiya əhəmiyyəti itirənə qədər dövlətimdən çıxmayacağım, sərhədləri tərk etməyəcəm. Bugün də Azərbaycanda belə kifayət qədər adamlar var. Kifayət qədər. Çünki onun daşıdığı informasiya yükü dövlət üçün ağır yükdür. Bəli, o sahədə bir tənzimləməyə ehtiyac var mı? Ciddi. Mən dünən də biraz həbsxanalardan danışdım. Siz həbsdə olubsunuz və az da olmayıbsınız, təxminən 2 ildən çox olubsunuz. Bəli. Bir çox şeylər var. Mənə dünən dedilər, bu istintaq təcridxanalarında yemək verilmir, bu Bakı 15 günlük sutralıqda. Məsələ, işgəncə faktları həddindən çoxdur, məsələ, telefondur. Adam qanun yazır ki, 2 dəfə, amma hər gün danışma orada. Buranın hamısını niyə biz qanunla belə hər gün eləmirik? Mütləq illaqda bir korrupsiya, amma başqa yerləri... Bilirsiniz, onun azad hərəkətləri məhdudlaşdırılıb, tutaq ki. Yalnız. Bunun başqa hüquqları... Başqa hüquq, bəli. Biz hələ görməmişik ki, 10 il, 8 il, 5 il, 3 il dustaq həyatı yaşayanın yaxını ən doğum adamı ölmədən çıxsın. Dustağın da məzuniyyətə çıxmaq. Var, qanunda da var. Niyə tətbiq olunmur? Burada heç bir adam islah olunmadı. Heç bir adam özünü yaxşı aparmadı. Heç bir adam buradan məzuniyyətə buraxılmadı ki, ged 15 gündə evində qal. Bu əslində onların gələcəkdə həbsdən vaxtından əvvəl 3-də 1-lə, 3-də 2-lə, yarı cəza müddəti ilə həbsdən buraxılması üçün bir stimuldur, bir göstəricidir, bir qırılma nöqtəsidir. Niyə? Adam 15 gün çıxanda əlaqələri, bunun sahə müvəkkilləri var, polisi var, nəzarətçiləri var. O müddətdə tənzimlilər bunun görüşləri, danışıqları, münasibəti, necədir, filandır. Sən görəcəksən, adama 3 il iş verimsən. Bir ildən sonra adam çıxıb, tutaq ki, və münasibətlər də çox normaldır. Dövlətin gündə 19 manat pulunu, 18 manat pulunu niyə dustara yedirtməlisən ki? Nədən? Hələ o ayrı bir puldur, bir mövzudur ki, bu dustağın adına ayrılan pulu da özləri zoralarında yer, çünki dustağa sovqət gəlir. Hə, dustağa sovqət gəlir. Dustağın yeməyə gəlir zaten. Dustağa sovqət, o zaten bütün dönəmlərdə ağır bir temadır. Necə yeməklər bişirilir, necə filan, o dustağı təmin edirmi, etmirmi, kim ondan istifadə edir, etmirmi. Bunları tənzimləməyin zamanı da hesab edirəm ki, bunlar və çoxdan keçib. Demək ki, televiziyaya qoymurlar baxmağa çox... İndi televiziya verilir, kameralarda var. Amma məsələ, mənə dedilər o günü
adamı cəzalandırmaq üçün rəis deyir ki, qanunla gedin hamama. Təsəvvür edin. Bu sistem belə qurulub, hər gün gedə bilərsən məsələn. Yo, ona sən qadağa hər yoxdur. Gedə bilərsən sən. Ona qadağa yoxdur. Qadağadır, o başqa. Hə, o başqadır, o əsəbləşir. İqbal Ağazarda əsəbləşir, əvvəl Zeynalı əsəbləşir. Onu sındırmaq üçün, deyir ki, əvvəl Zeynalı filan şeyi dedi, mən qanunu tətbiq edirəm, həftədə bir evə gedəcək, sağ olun. Gündə hamamla, pulla hamamına gedən adam, deyir ki, sən deyir, qoymuşsan mən tutaqdırım. Yəni... Orada iki şərt var. Onu qanun tənzimləməlidir. Həftədə bir dəfə pulsuz hamam verilməlidir, məcburi hamam olmalıdır. Qalan 6 gündə isə, dustaq istəyərsə, əlavə pul ödəsin, gitsin. Niyə əlavə pul ödəsin? Çünki dövlət o suya, o texniki xərclərə işığa pul ödəyir. Pul ödəyirsə, həftədə bir dəfə dövlət onu öz üzərinə götürməlidir, ödəməsin. Qalan 6 gün isə dustaq istəyərsə, gitsin, gündə 5 dəfə çimsin. Pulunu ödəsin, gitsin. Hamamın qiymətini çəkir. Yəni, elementar şeylər. Bunlar çox xırda şeylərdir. Çox xırda şeylərdir. Və bunlar əslində həll olunmalıdır. Həll olunmalıdır. Əslində bu tipli ölkələrdə, bizim ölkədə də həmçinin, niyə belə edirlər? İnsanlar türmədən qorxsun. Azadlıq bizim üçün bugün şərti bir məsələdir. Hələ bu millət gerçəkdən ruhunun, içinin, hərəkətlərinin azad olması anlamını bütövlükdə qəbul etmir. Və tövlükdə qəbul etmədiyinə görə, içi azad olmadığına görə, ruhu azad olmadığına görə, azadlığın nə dərəcədə qiymətli bir şey olduğunu bilmədiyi üçün onu türmə ilə qorxudurlar. Türmə ilə qorxudurlar ki, orada azadlıq burada olmaqdır çöldə. Ruhun azadlığı, insanın azadlığı, düşüncənin azadlığı, fikrin azadlığı, sözün azadlığı deyil. Azadlıq fiziki bir şeydir. Hərəkət edə biləcəksən, etməyə biləcəksən, kimlə görüşəcəksən, kimlə görüşməyəcə bilər. Mən səni ondan məhrum edə bilərəm. İnsanlar ona görə türmədən qorxudulur. Amma insanlar burada ruhən azad olsalar, türmədən iki qat artıq qorxarlar. İki qat artıq qorxarlar. Hakimiyyət bunu ənənəvi sovet üsulu ilə qəbul edir, qorxutmanın yolu. İnsanlar çöldə azad deyil, fizik azadlıqlarını, hərəkət azadlıqlarını qısıtlayır alrəllərindən ki, insanlar ruhən onsuz da azad deyil və o azadlığın nə olduğunu dərk etmirlər. Biz hesab edirik ki, azadlıq bir çayxanaya getməkdir. Azadlıq bugün qonuma, qonşuya, qohuma baş çəkməkdir. İstədiyin yerə getməkdir. Biz o ruhən mənən azad olmadığımız üçün, onun da dadını bilmədiyimiz üçün böyük əksəriyyətdən söhbət gedir Azərbaycanda. Bizim azadlığa verdiyimiz dəyər başqa şeydir. Ona görə türmədən qorxuruq. Amma əslində qorxulmur. Əslində cinayət etmirsənsə, yetməlisən, bilirsiniz. Bir dövlət başçısı haqqında, bir vətəndaş haqqında, bir ziyalı haqqında, bir tanınmış ictimai siyasi xadim haqqında danışanda onun ruh azadlığı haqqında danışılır. Sanki bu elit təbəqədir. Amma kütlə psixologiyasında bunu danışmırlar. Məşhur bir sözdür, məişət təfəkkürü formalaşdırır. Məişətimizdə o qədər qüsur var, məişətimizdə o qədər problemlər var ki, o məişət bizi yerin dibinə aparır. İnsan sosiallıqdan çıxa bilmir, insan biolojilikdən çıxa bilmir, insan yemək-içmək dərdindən qurtula bilmir. Yemək-içmək dərdindən qurtula bilməyən insan ibtihicma zamanında, ibtihicma quruluşunda insanlar evindən niyə çıxırdı, mağaradan niyə çıxırdılar? Ov etmək üçün, yemək tapmaq üçün. Yemək tapdılarsa gəlirdilər, yeyirdilər, yatırdılar. Səhər bir də yeməyə çıxırdılar. Başqa heç bir şey üçün çalışmırdılar. Bax, biz biraz sosiallaşmışıq daha çox. Biz hər kəs evindən yalnız ona görə çıxır. Hər kəs evindən buna görə çox az adam indir. Məhdud qayğılarımız var. Məhdud, bəli, çox məhdud. Bizim bugün böyük qayğılarımız yoxdur. Bizim böyük qayğılarımız ictimai qayğılar, siyasi qayğılar, bizim sosial qayğılar, böyük mənada sosial qayğılar, xeyriyyətçilik qayğılarımız, hətta vətən qayğılarımız bugün yoxdur. Bir ingilis, bir alman dünyanı idarə eləmək haqqında düşünür. Qayğısı yalnız. Qayğısı odur. İşinə gedən adam, baxın, işinə gedən bir ingilis, işinə gedən bir alman, bir fransız, bir amerikalı, düşünür ki, bu işimdə yenilik nə edəcəm, novatorluq nədir, dünyaya nə təqdim edə biləcəm və yaxud da işimi necə keyfiyyətli yerinə yetirə biləcəm.
Bizim Azərbaycanda işə gedənlər bircə şeyi düşünür. Necə pul qazanacaq? Halbuki o işə məhz pul qazanmaqdan ötürü gedib, ayrı bir şeydən ötürü yox. Ayı burada başa vursa, sonunda maaşını almalı. Amma o maaşını alacaq yerdə pulu necə qazanım deyə düşünür. Necə qazanacağım pulu deyə düşünür. Diqqət edirsiniz fəlsəfəyə. Çünki onun aldığı maaşa bağlı bir şey deyil, onunla yaşamaq mümkün deyil. Ona yetmir. Bəli. Diqqət edin, məsələn, araşdırsanız məcburi tibbi sığorta üçün tutaq ki, bir neçə rayonda görəvlər ayrılıb və pilot layihələr həyata keçirilir. Maraqlansanız ki, o pilot layihənin icraçı direktorunun maaşına qədərdir. İcraçı direktor, o neynir, sənədlərə qol çəkir, maaşı buraxır, filan və s. Amma o pilot layihənin içərisində icbari sığortada işləyən cərrahın, həkimin maaşına qədər. 5000 kəskin fərq var. 5000 menecerin maaşıdır. 400-350 cərrahın maaşıdır. Ki, əsas işi də bu cərrah. Əsas işi də bu görür. Bu qədər fərq var. Cərrah təbii düşünəcək, hardan pul qazanır. O 400 manatdan, 350 manatdan edə biləcəyi bir şey yoxdur. Heç bir şey yoxdur. O səhər evindən ora çıxıb gələnə qədər gündə ən azı 3 manat pul itirir. Ən azı. Yol pulundan tutmuş, işindən gedənə qədər, yeməyinə qədər və yaxud da işdə içdiyi çaya qədər. Özünə hər kəs bir çay düzəldir orada, bir çay içir orada da bütün günü oturmur ki. Belə 100 manat itki deməkdir. Maaşda. 250 manatı da balasını aparıb da neynəsin? Nə alsın, nə qazansın? Bəy, İzbari tibbi sığorta demiş, o da bu il büdcədə həll olunmadı, eləmi? Həll olundu, qruplara bölündülər, rüblərə bölündülər, Bakının bölgəsinə, səhv etmirəmsə, dekabra, 3-cü rübdə, oktyabr, noyabr, dekabrda düşür. Və gözlənilən həddə nə oldu? Çünki deyirsən, büdcəni çox azaltmışdır hökumət. Baxın, zətən 120 manatlıq sosial sığorta heç bir şey. Nədir kəsində? Sən əgər bugün normal bircə dəfə check-up eləsən, sadəcə check-up eləsən, 300 manatdan aşağı check-up yoxdur. 300 manatdan aşağı check-up yoxdur. Bunun rentgeni var, bunun uzisi var, bunun bütün parametrlər üzrə analizləri var, rəyləri var. Adi, heç uzara yetmir. Hepatitlərin yoxlanılması. Adi hepatitlərin yoxlanılması bugün. ABC hepatitlərinin yoxlanılması. Spidin yoxlanılması. 700 manata başlayır. Allah. O zaman Azərbaycan əhalisinin heç bu... Bəli. Ən ucuz yerdə 400 manata başlayır. Təbii ki, orada başqa komponentlər də var. Umumi qan analizləri də onun içərisində. 700 manata başlayır. Necə bu? Bunu yoxlamırsa. Mən hələ ankamerlərin yoxlanılmasını demirəm. Mən hələ ankamerlərin yoxlanılmasını demirəm. Onkoloji xəstələr necə müəyyən olunur, bunları demirəm. Mən hələ şübhələndiyi, həkimin şübhələndiyi, UZİ-dən və yaxud da rentgendən şübhələndiyi halda PET aparatına düşməni demirəm. PET aparatının bir müayinəsi 1500 manat. Adi müayinədən söhbət gedir, hələ sabah nə olacaq bilinmir. Müalicədən filan heç bir zərbə qədər heç bir şey. Hara onunla bir şey etmək mümkün deyil. Səhiyyə sistemi Azərbaycanda və təhsil sistemi Azərbaycanda kökündən dəyişdirilməlidir. Bu səhiyyə ilə, bu təhsil ilə biz kütləvi qırğına gedirik. Mənəvi və fiziki. Mənəvi qırğınımız, təhsilimiz batır. Dəhşətli dərəcədə batır. Yox. Demək var ki, Azərbaycanda təhsil yoxdur. Azərbaycanda təhsil verilmir, təhsil alınmır Azərbaycanda. Məktəblər bərbat vəziyyətdədir. Məktəblər bərbat vəziyyətdədir. Ali məktəblər bərbat vəziyyətdədir. Səhiyyəmiz də göz önündədir. Azərbaycanda bir dəfə gedin, onkoloji xəstələrin Azərbaycanda siyasını çıxarın. Niyə? Qida təhlükəsizliyi Azərbaycanda çox böyük problemdir. Qadağan olunmuş məhsullar. Azərbaycan sərhədlərindən axın-axın gəlir bura. Qadağan olunmuş yağlar, qadağan olunmuş məhsullar hər gün bazarlarımız zəbd edir. Və uşaqlar bunu durmadan yeyirlər.
uşağa burada qadağa deyirsən, amma 1 manat cibinə qoyan kimi. Bəli, 1 manat cibinə qoyan kimi gedir, o nə istəyir, onu yeyir. Sən ona da nəzarət edə bilmirsən. Sən uşağa o cür nəzarət etməyə bilərsən, uşaq da nəfsi çəkə bilər. Lakin sən qidaya nəzarət etməyə borçlusan. Baxın, nə qədər o qidadan törənən xəstəliklər mövcuddur Azərbaycanda. Əhalinin demək olar ki, böyük əksəri. Hamısı xəstədir. Pilos, qan köçürmə. Ən dəhşətli vəziyyətlərdən biri budur. Yoluxucu xəstəlikləri daşıyan adamların böyük əksəriyyəti qan vermə kampaniyasına qoşulurlar. Qan verən adamların qanları o yoluxucu xəstəliklərdən bahalı olduğuna görə, komponentlər bahalı olduğuna görə, böyük əksəriyyəti yoluxucu xəstəliklərin olub-olmamasını yoxlamırlar. Qan verənin sözünə inanırlar. Və sonra onu başqa bir adama köçürürlər. Və respublikada kütləvi surətdə yayılır. Bugün müalicəyə müayinəyə gedən adam xəstə çıxır. Bugün Azərbaycanda hepatitlə, onkologiya ilə az qala tanıdığımız adamların 5-də 2-si müalicə olur. O cümlədən gözəllik salonlarında rəyət olunmur qaydalara. Hepatitlərin böyük əksəriyyəti qadınlarda məhz gözəllik salonlarında tutulur. Stomatoloqların böyük əksəriyyəti qanunlara, qaydalara, tibbi normalara rəyət etmədən dişdən böyük əksəriyyəti hepatitlər keçirdir insanlara və o cümlədən xəstəxanalarda qan köçürülməz. Bu Azərbaycan üçün böyük bəladır, dəhşətli bir bəladır. Ona görə bu istiqamətdə inqilab lazımdır Azərbaycan. Çox təəssüf ki, Azərbaycan hakimiyyətinin istər səhiyyə, istərsə də demək təhsil siyasəti əvvəlkilərdən heç nəyə fərqlənmir. Heç nəyə ciddi şəkildə də orada insana investisiya qoyuluşu yoxdur. Azərbaycan insanına investisiya qoyulmur. Azərbaycan insanına investisiya qoyulsa, Azərbaycan insanı həm sağlam olar, həm də dünyaya çıxan elmi nailiyyətlər, elmi yeniliklər müəyyənləşdirilir. Çox təəssüf ki, bunlar edilir. Amma əslində, çıxış yolu bu icbari tibbi sığortadan fərqli bir şey var. İcbari məcburi, deyək ki, müayinə. Bax, bir şey. Məcburi müayinə və ya... Check-up deyilsiniz. Yox, məsələn, icbari tibbi sığorta üçün. İcbari tibbi sığortadan əvvəl hakimiyyətin səhiyyə sistemində görməli olduğu iş var. Mən bunu hələ ötən prezident seçkilərində platformalarında qeyd etmişdim. Ailə həkimi anlayışı var. Azərbaycanda ailə həkimi tətbiq olunmalıdır. Hər bir xəstənin kartotekası açılmalıdır. Hər bir vətəndaşın Azərbaycanda kartotekası açılmalıdır. Tibbi kartotekası olmalıdır. O tibbi kartotekada hər şey, anasının, atasının, babasının, nəslində hansı irsi xəstəliklər var, onlar özünün uşaqlıqdan ta bu yaşına qədər keçirdiyi xəstəliklər, ildə neçə dəfə qrip olduğu, soyuq dəymədən əziyyət çəkdiyi və s. və s. hamısı kartotekada olmalıdır. Həkim baza göstəriciləri olmadan xəstəyə elə belə müayinə yaza bilməz. Bunlar ailə həkimi vasitəsindən, ailə həkimi institutları vasitəsindən həyata keçirilir. Ailə həkimi nə etməlidir? Ailə həkimi ayda bir dəfə ən az öz pasiyenti ilə görüşməlidir. Haran ağrıyıb, onun xəstələndiyi andan başqa sağlam da ola bilər, amma görüşməlidir, o doldurmalıdır. Və istiqamətləndirməlidir, hara getməlisiniz. Azərbaycanda ürək riski az qala 94%-dir. Biz ürəyimiz nə vaxt yoxladırıq, ancaq xəstələndir. Ürəyim ağrıdı, ya priz tutum tutdu, biri çatır xəstəxanaya, biri dörür. Gedən adamların, ürək xəstəliyindən müraciət edən adamların az qala 3-də 2-si dərhal stent qoyulur. Və bunun özündə də bir spekulyasiya baş verir. O da ayrı bir, o da ayrı bir spekulyasiya. Hə, astronomas stent qoyulur. Müayinə etmədən və yaxud da anjiografi edirlər də danışırlar, hə, bura stent qoymalıyıq. Niyə qoymalıdır, nədən qoymalıdır, necədir, faizi nədir, göstəricisi nədir, filan nədir. O qədər olub ki, burada qoyublar, getirirsiniz, niyə stent qoyublar ümumiyyətlə, sizin gül kimi damarlarınız var. Nədir, oradan bir balaca pul qazanacaqlar. Bu
psixologiya bu yanaşma bütövlükdə səhiyyə sistemində var. Dərman preparatlarını yaxın həkimlərə, yaxın apteklərə münasibətdə olduqları dərman firmalarına yazmaq, göndərmək, onlardan dərman almaq. Bunlar səhiyyənin bugün bəlalarıdır. Ona görə deyirəm, tibbi sığorta məsələni həll edir. Məsələni həll edən başqa şeylər var. Ailə həkim institutundan başlamalıdır, tibbi sığortada qutarmalıdır. Tibbi sığortada qutarmalıdır. Bununla. Yəni, bütün əhalisinin təxminən 70-80 faizi xəstə olan bir ölkədə adam belə baxıb, dövlət də sahibsiz buraxıb. Yəni, bunu şey etmək olmazmı? Məsələn, məcburi, müəyyən müddətdə məcburi və pulsuz müayinə məsələn. Dövlət vətəndaşına sahib... Məsələn, icbari sığorta normal olsa el olur, düzdür? Dövlət vətəndaşına sahib çıxmalıdır. Bu dövlət hər bir şey bizim bu vətəndaşlar üçün, başqa ölkənin vətəndaşlar üçün qurmamışıq ki, bu dövlət. Bu dövlət də bizsiz, vətəndaşsız yoxdur. Biz bu vətəndaşlar üçün dövləti sistem halına gətirmişik ki, hər şey qaydasında, hüquq, qanun çərçivəsində və nizamlı olsun. Dövlət bundan ötürüdür. Bunun yolunu tapmaq çox rahatdır. Bir verilişin mövzusuna sıxan deyil. Ayrı bir vaxtda nə zaman istəsəniz, mən Ümid Partiyasının səhiyyə konsepsiyası ilə bağlı çox geniş çıxış edirəm və çox böyük də sizə məlumatlar deyirəm. İndi elə danışdıqlarımızdan gördünüz ki, biz bu istiqamətdə naşı biliklərə və yaxud da naşı təsəvvürlərə malik elə belə söz xatırına, statistika xatırına danışmıq. Bizim fundamental konsepsiyamız var. Hardan hara gəlməlidir Azərbaycan insanının səhiyyəsi? Eyni zamanda təbii ki, təsir. Təsir, bəli. Bəli, ötən dəfədən bizim bir vaxtımız çatmamışdı. Bir mövzumuz vardı, Rus və İran xofu. Bu İranı da mən atılmışam. Çünki siz həmişə Rus xofundan danışırsınız ki, əslində millət o zaman millət olur ki, onun heç bir xofu olmur da, nə ətrafdan xofu olmur. Amma bizdə bir İran xofu da deyəsən var. Və bunları götürmək üçün uzun illərə hər halda ehtiyac var da, bu bir günə, iki günə qədər şey deyil. Yox. Mənim bir yazım var, mən sizin babanızam yazısı. Mənə aid deyildi o babanızam məsələsi. O Türkiyədə maraqlı bir ifadə var, yəqin oradan. Deyəcəm onun da sonunda. Üç cür tərbiyə var. Üç cür də maraq. Fərdi tərbiyə, fərdi maraq. Qrup tərbiyəsi, qrup maraq. Bir də var dövlət tərbiyəsi, dövlət maraq. Biz fərd kimi çox yaxşı tərbiyə olunmuşuq. Oğul, uşaq, qız, ata, ana. Biz burada idealıq. Bəlkə başqa ölkələrdə də göstəriləcək nümunələrimiz var hətta. Və o marağı kimsəyə vermirik. O marağı çox dəhşətli dərəcədə qorumaq instinktimiz var. Hətta vətəndən keçərik. Amma fərdi və qrup marağımızdan keçməyi düşünmürük. İkinci fərdi maraqdan sonra qrup marağı. Qrup tərbiyəsi gəlir. Qrup ailədir, tayfadır, elobadır, hətta rayondur, şirkətdir. Bugün təzə qrup növləri çıxıb, partiyalar, media qrupları və s. Vətəndaş cəmiyyət. Burada da biz yaxşıyıq. Xüsusən bunun klassik nümunəsində tayfa, eloba, kənd, cəmaat, hətta mahal. Bu məsələdə də bizim yaxşı növlərimiz var. Biri Füzulilərə bir söz desin, mən başlayacağım. Qarabağlılara bir söz desin deyəcəyəm. Elə bugün də səsləyib siz Füzuliləri, Osman Kazımlara səs verməyə. Yəni oradan namizət verib ona görə. Sonra məsələn qrup şəklində Naxçıvanlara bir söz desələr ona da mövqeyimi bildirəcəm. Amma Ermənistanlara bildirsələr ona da deyəcəm, Şirvanlara bildirsələr ona da Şəkillərə, Gəncəllərə, Cənublulara, Şimallara hamısı. Hətta etnik qruplara desələr yenə mövqeyimi bildirəcəm. Amma bizim o tayfa qrupu marağımız və tərbiyəmiz bizi daha çox bağlayır ona və biz o maraqları da gözləyə bilirik. Və bir də var dövlət maraq, dövlət tərbiyəmiz. Orada bizim dövlət tərbiyəmiz formalaşmıyor. Biz dövlət kimi olmamışıq, formalaşa bilməmişik deyə. Hər zaman yarımçıq olmuşuq, hər zaman ya bizə yad ideologiyalardan idarə olunmuşuq, biz onu tam mənimsəyə bilməmişik Sovet dönəmindəki kimi. Ya Cümhuriyyət dönəmindəki kimi vaxt qısa olub,
onu formalaşdıra bilməmişik. Və indiki dövrdə də öz problemləri var. Vətəndaşı vətəndaş kimi tərbiyə edən iki mühüm amil var. Üçüncü amil demək olar ki, yoxdur. Bir ordudur, bir də məhkəmə. Ordu vətəndaşı xarici müdaxilədən qoruyur, torpağın qoruyur, ona əl uzadanları kəsir. Məhkəmə daxildə ədalətsiz deyiləyən hər kəsin barmağını kəsir, haqlı olanın haqqını verir. Bizim ordu ya zəlzələdən, ya bərbərədən torpağımızı qoruya bilməmişik. Uzun illər boyu, əsrlər boyu hətta. Buradan vətəndaş formalaşdıra bilməmişik bu yerdə. Məhkəməmizdə ki, göz önündə də Allaha şükür. Niyə məhkəmə formalaşdırır, əvəz mi? Məhkəmə yeganə yerdir ki, orada dövlət adına qərar çıxır. Məsələn, prezident fərman verir, yazır aşağıdan Azərbaycan Respublikasının prezidenti. Konstitusiyanın 109-cu maddəsinə əsasən qərar aldım. Aşağıda yazır Azərbaycan Respublikasının prezidenti. Məhkəmə çıxardığı hər qərarda yazır Azərbaycan dövləti adına qərar çıxardım və bayrağın altında çıxardır o qərar. Mən məmuram, prezidentəm, icra başçısıyam, polis rəisiyam, sıravi bir məmuram. Bir vətəndaşın haqqını pozsam, vətəndaş gedər ədalətli məhkəməyə, haqqını alar, mənə də bir gülər, mən də ona görə cəzalanaram, vətəndaş, vətən sənə canım fəda deyər. Bu ordu və məhkəmə olmadığına görə bəli, o dövlət maraq. Amerikada kimsəyə Amerika bayrağını sev deməzdər. Heç Türkiyədə demirlər bayrağını sev. Siz məndən daha gözəl bilirsiniz, o mühitdə neçə illər yaşamışsınız. Bayraq sevilir, dövlət sevilir. Ordusuna və məhkəməsinə görə. Düzü Türkiyədə indi onu da çox xeyli zədələyiblər. Amma əsaslı şəkildə var yəni. Bəli, amma var. Zədələnsə toplum ciddi Avrupa, zədə görür. Avropada da var o. İnkişaf etmiş hər yerdə var. Harda insanlar üsyana, etiraza, qana qalxırlar? Harda? O yerdəki. Ədalətsizdir. Məhkəmə ədalətsizdir. Məhkəmənin ədalətsiz olması hər şey deməkdir. Demək, prezident ədalətsizdir, məclis ədalətsizdir, məmur ədalətsizdir, hər şey ədalətsizdir. Niyə ədalətli olsa, adam hüquqları pozulub seçkilə gedirə verər, bərpa olunur. Məhkəmə doğru qərar çıxardır. Çıxartmırız. Bax, bizim bu problemimiz olduğuna görə biz dövlət tərbiyəsi görməmişik və dövlət marağını qoruya bilmirik. Və bizi daimi nə ilə təhdid ediblər? Biz həmişə təhdidlə yaşamışıq. Balacalıqdan uşaqlarımızı xoxanlarla qorxutmuşuq, cinlə, halla qorxutmuşuq, qulyabani ilə qorxutmuşuq. Öz balamızı, doğma balamızı yatmayanda əcaib bir şeylə qorxutmuşuq ki, təki mən rahat olur, uşaq yatsın. Uşaq qorxsun, yatsın. Uşaq qorxsun, yatsın. Amma bilməmişik ki, amma bilməmişik onun psixologiyası necə zədələnir. İndi hansı problemi həll edə bilmirik? Dövlət rəhbərimizdən tutmuş aşağıya qədər. Hər kəs bizi Rusiya ilə, İranla qorxudur. İranla Rusiya Azərbaycanda hakimiyyətdə olmuş Bağırovdan tutmuş ta bugünə qədər. Yəni o müstəqillik hərəkatı başlayanlar. Bugünə qədər hamı bizi onlarla qorxudur. Bir adam çıxıb deyir ki, ay adam, o da mənim kimi adamdır. Nə qayracaq ki mənim? Azərbaycan xalqın yer üzündən siləcəklər. Bizi buradan qovub dənizə tökəcəklər. 21-ci əsrdə. Mən olsa-olsa torpağımı istəyirəm də. İnsanların canla bu qorxunu çıxartmağın yolları var. Təsir. Birinci təhsildir, ikinci ədalətli cəmiyyətdir və özgüvən. Amma özgüvən sadə şeydən yaranmır. Siz bizim Cəbiş Məlim filminə baxmışsınız yəni. Namiklə Makedonun döyüş səhnəsini xatırınızdadır mı? Hamı Makedondan qorxur mənədədir. Makedon bir obraz yaradır. Hamı. Makedondan çəkinir, Makedona söz demək olmaz, Makedon axsaq qaldı.
Və qəflətən Namiq Makedona bir şillə vurur. Ava deyir, çəkilin, hamı Makedonla Namiq dalaşacaq. Makedonun xarizması sınır, Makedon dalaşmış. Bizim Makedonumuz Rusiya ilə İrandır. Bizi bundan qorxudurlar, hakimiyyət də qorxudur. Özə indiki hakimiyyəti yoxdur, heç hamısı. Ən sonda bilirsiniz mi bizə nə deyirlər? Bir problemimizin həllini istəyəndir. Siz bilmirsiniz iri dövlətlər nə istəyir burada? Siz bilmirsiniz onların əli nə qədər uzundur? Eyni təhdidləri biz hər zaman görürük. Hər zaman. Bizim tərbiyəmiz bu cür olub əvvəldə. Fərdi tərbiyəmizdə də bu qüsurlar olub. Folklorumuzda da bu qüsurlar olub. Valideynimiz sizə də, mənə də. Və inanıram ki, bütün Azərbaycan vətəndaşlarının hamısına deyib, niyə başı aşağı salıb çörəyi qazanmırsan, nəyinə lazımdır? Düzdiyən olmuşsan, düzdiyən olmuşsan, təkcə görənsənsən, gözlü çıxmışsan. Otur başı aşağı salıb bir tikə çörəyim var, yedə Allah verib. Bax, bu yanaşma, bu tərbiyə nəticə itibarilə gətirib bizi çıxardıb bu yerlərə. Biz bundan qurtarmaq üçün hökmən Qarabağı ala biləcək bir hakimiyyət formalaşdırmalı. Qarabağ alınandan sonra insanların özgüvəni artacaq. Necə ki, Namiq Makedona vurandan sonra o uşaqların bir özgüvəni artdı. Biz o torpaq alınandan sonra diz üstə olan millətimiz ayağa qalxacaq. Ondan sonra bu millətin bütün haqları zaman-zaman özünə veriləcək. Millət bugün bayaq həbsdən danışdıq, qorxur. Həbsdən həm də bilirsiniz mi, niyə qorxur? Qarabağda qızı gəlini, övladı müdafiə eləməyən adamlarıq biz. Əvəzdə onun içində var, mən də varam, hamı var, bütün Azərbaycan vətəndaşları. Çünki orada əsir düşən, öldürülən uşaq da, qız gəlin də bizimkidir hamımızın. Orada nətər qorxudulubsa onunla. Burada danışanda deyir, bəs mənim arvad uşağım qalır çöldə, mən türməyə gedirəm. O qədər qorxub. Sanki erimən əlində qalacaq. Sanki əsir qalacaq. Sanki ən ağır bir yerdə zindandadır. Bax, o qorxudu hopub canımıza. Ona görə deyirəm, oradan çıxmalıdır bu qorxu. Oradan çıxandan sonra millət dikələcək. Dikiləndən sonra bayrağına da sahib olacaq, ordusuna da sahib olacaq. Onların hamısı öz-özünə gələcək. Öz-özünə gələcək. Və biz təhsili niyə alırıq? Bizim bugün düşündüyümüz, təhsil haqqında düşündüyümüz və bizə verilən ən bəsiz şeydir. Bizim qıza elçi gələndə, qızlara elçi gələndə diplomu var, yoxdur, soruşurdular. İndi də o proses davam edir aşağı yuxarı. Amma biri ağıllı, təhsilli, elmli, savadlı, dünya görüşlü olduğun çox nadir hallarda soruşurdu. Bakının adını çəkmək istəmədim kəndlərinin birində məzəli bir söz var idi, elçilik yerində deyirdilər ki, əsgərliyini də çəkib bitirməsin. Bizdə də təqdimat diplomlu təqdimat idi. Diplomu da var. Oxuyub. Necə oxuyub? Ümumiyyətlə, o diplomun ona bir faydası var mı, yox mu? Və bugün də o diplomu olmaq şərtdir. Çünki diplom olanlar rüşvət alınan yerdə, yaxşı yaşanılan yerdə, həyat şəraiti qura biləcək yerdə olur. Başqa yerdə diplomu yoxdursa, hətta gözəl iş adamıdır. Adam indi zəlzələdən, vəlvələdən təhsil almayın. Amma gözəl iş adamıdır. Deyilər ki, nə deyək, təhsil də yoxdur. Avaranın biridir də, indi naxşı gətirib pul qazan. Yəni, yanaşma budur. Bütün bunları dağıtmalıyıq biz, bu tabuları dağıtmalıyıq. Niyə oxuduğumuzun fərqində olmalıyıq, biz ümumiyyətlə niyə oxuyuruq? Və bizim ən böyük şərtimiz, bayaq təhsildən danışdıq. Ən böyük şərtimiz. Universitetlərdə üç alanlar zorən, məcburən məktəblərə göndərilməməlidir. Bugün orta məktəblərdə bəzi nüansları müəllimlər məni bağışlasın. Sabahlı müəllimlərimiz də var, hörmət edirəm. Lakin böyük əksəriyyət. Ali məktəblərdə ən zəif oxuyan uşaqlar olur. Ən zəif oxuyan tələbələr olur. Və biz sonra deyirik, bizim təhsilimiz niyə bu gündədir? Bizim təhsil niyə belədir? Çünki orta məktəb müəlliminə verdiyimiz dəyər, verdiyimiz maaş, dəyəri də qoyuram bura. Verdiyimiz maaş ən aşağı maaşdır. Təsəvvür edin.
bugün dini işlər üzrə komitənin kəndlərdə müəyyən etdiyi axundla bir məktəbin direktoru eyni dərəcədə maaş alır 450 manatdır. Bir məktəb direktoru. Hələ molluya maaşını da verirlər, yaxşısın. Amma hələ müəllimə maaşını verən görünmür ki. Yəqin bilirsiniz, bu yaxınlarda maaşını da paylanmış. Onlara verdilər bu hamiləri. Amma hələ bir müəllimə maaşını verilən görməmişim. İdmançı gedir, geçsin mən idmançılarımıza da hörmət edirəm. Gedir idmançımız, bayrağımızı qaldırır, haradasa güləşir filan. Amma 700 bal toplayan bir şagirdə bir dəfə bir ev verən yoxdur. 100 min gətirib pul verən yoxdur. Müəllimini həvəsi bu, səni kimi hazırlaşdırıb deyən o repetitorlar. Valideyn həvəsləndirən yoxdur. Valideyn də onun valideyn, məşqçisi kimi şey. Bəli, əlbəttə. Olimpiya çempionu olanlar məşqçiyə də nə qədər pul verirlər. Bəli. Yoxdur. Əslində, bizim, o təşviq olunmalıdır. Bəli, bizim bax, münasibətlərimiz belədir. Adam nə görür ki? Prezident təqaüdü verildi, bu yaxşı, yüksək bal toplamışdı, 100 manat, 200 manat. Nəyi dəyişir ki? Nədən ona ev verilmir? Neçə nəfər bu il 700 bal toplamışdı? Az oldu, bu il. İki nəfər idi, ya üç nəfər idi. Ya da deyəsən, heç yox idi. Deyəsən, az idi, hə, bu il az oldu. Sistem dəyişdiyinə görə. Nədən, nədən onları həvəsdir? Və həmin 700 alan şagirdlərə o 100 minlər lazımdır ki, o... Rahat oxuya bilsin. O gələcəyini qoyur. Rahat oxuya bilsin. Bəli. Düşünməsin ki, nə geyinəcəm, nə yiyəcəm, nə içəcəm. Başını qoysun elmə, adam toplayıb da bunu. Adam demək bilir də bir şeylər. Sən də açacaqsan önünü. Dövlət olaraq açacaqsan. Dövlət dediyim budur. O baba söhbətini ona görə demişdim. O Qəddafinin ölümündən 3 gün sonra yazılan yazım idi mənim. Orada yazmış ki, Qəddafi onu həbs edən Liviyalılara dedi ki, mən sizin babanızam. Dedim, doğrudan da 42 il bir dövlətə rəhbərlik etmiş adam gerçəkdən baba olmalıydı. Yox, babalığını necə yerinə yetiribsə, çiyinlər üstündə yox, ayaqlar altında əsir. Dövlət bir babadır. O babalıq çox səvim olmalıdır. O babalıq tərəfsiz olmalıdır. O babalıq saf və nifrətsiz olmalıdır. Hətta mən cinayətkərəmsə, hətta mən cinayət törətmişəmsə, məni bir ata olaraq dövlət, hakimiyyət, tərbiyəsiz övladı kimi qəbul edə bilər. Pozulmuş övladı kimi qəbul edə bilər. Lakin övladlıqdan məni çıxarda bilməz. Və ləyəqətinə hörmət eləməlidir. Yox, və məni, və, məni, və məni övladını necə əzizləyib yola qaytarırsa, o cür qaytarmalı. Yolundan çıxan övladlarımızın körpəlikdən tutmuş ta yuxarıya qədər elə dərhal qulağının dibindən şapalaq vurmurlar ki. Birinə əlinin üstündən vuranda bir dəfə deyirsən, ax, sən böyük uşaqsan, sən başa düşürsən, sən bunları bilirsən, mən səndən daha yaxşı şeylər gözləyirdim. Nədən? Niyə biz ancaq uşaqlıqda uşaqlarımızı döydüyümüz kimi indi də vətəndaşımızı döyməliyik? Nədən döyməliyik? Axı, dövlət babadır. Baba nədən öz övladını döyməlidir? Hətta ən pis övladını belə, hətta mənəvi cəhətdən şikəs övladını belə. Necə olur ki, bir baba narkoman övladını yas verir, ehsan verir, cəmaat gəlir, başlarlığı verir, cəmiyyət onun narkoman olduğunu bilə-bilə, o ona sahib çıxır, aparır, bastırır, göz yaşı dökür, ağlayır, yas saxlayır. Dövlət nədən öz vətəndaşını, hətta yenə deyirəm, ən şikəs mənəvi cəhətdən vətəndaşını belə ayaqlamağa, əzməyə, onu məhv etməyə çalışır. O babalıq deyil. Nə qədər ki, yanaşmalar elə olacaq, bizim vətəndaş belə əzilmiş, aşağılanmış, laqeyd, biraz da qul təfəkkür. Bu da mənəvi şikəslik və natamamlıq. Hər şey oradan başlayacaq. Bəli, mən çox təşəkkür edirəm. Çox mən də sizə təşəkkür edirəm. Siz tamaşaçılar, bizim canlı yayınlarımız bitir və inşallah yaxın zamanlarda yenidən görüşünüzə gələcək. Bizi izləməyə davam edin ki, vaxtımız hədər getməsin.